Yumurtalığın polikistoz sindromu ən çox sonsuzluq verən sindromlardan biri. Yumurtalığın polikistoz sindromu zamanı aşağıdakı qidalara riayət etməkdən biz bu sindromdan qurtarmış olarıq. Nəyə əməl edək? 1. Yumurtalığın polikistoz sindromu insulin dirənci ilə yanaşı gedir. Və bu halda da insulin dirəncinə əmələ gələn qidalar çıxarılmalıdır. Bunlar hansılardır? 1. Rafinə olunmuş karbohidratlar, qənd, şəkər tozu, ağ undan hazırlanmış məmulatlar və asan həzm olunan karbohidratlar. Hansı olacaqdır? Kartof, kök, çuğundur. Hansı qidalara üstünlük verilməlidir? Belə bir söz var, rus dilində deyilmiş, Один авокадо в день эндокринолог уходит в тень. Yəni, gün ərzində bir avokado istifadə etməklə biz polikistoz sindromundan qurtarmış ola bilərik. Niyə? Çünki avokado omega 9 yağları ilə zəngindir. Omega 9 isə məhz progesteronun normallaşmasına, estrogenin aşağı olmasına gətirib çıxarda bilər. İkincisi, stres faktorundan uzaq olmaq. Stres hormonu, kortizol, məhz böyrək üstü vəzinin kişi cinsi hormonlarını, eyni zamanda yumurtalıq hormonlarını, polikistoza səbəb ola biləcək yumurtalıq hormonlarını artırır. Ona görə, polikistoz sindromundan uzaq olmaq üçün sinir sistemimizi normada saxlamaq lazımdır. Üçüncüsü, balıq yağından omega 3-6 istifadə edilməlidir. Hansı balıqlara üstünlük vermək lazımdır? Daha çox yağlı balıq növlərinə. Daha sonra şalfey, kinoa, muskat yağı, kokos yağı, yağlardan zeytun yağı maksimum istifadə etmək lazımdır. Hətta yemək bişirərkən şalfeydən maksimum nə qədər bol olsa, polikistoz sindromumuzda da o qədər irəliləyiş əldə edərik. Daha çox nəyə istifadə etməliyik? Yeməklərimizdə ət bulyonundan istifadə edirik və əti bişirən zaman ətin üzərində olan yağları ayırmağa məsləhət görülmür. Təbii yağlar bizim orqanizmimizdə estrogen, progesteron hormonunun normallaşmasına və beləliklə polikistoz sindromunun qarşısını almağa kömək olacaqdır. Dəyərli izləyicilər, əgər siz də deyilən bunlara əməl etsəniz, tez bir zamanda bu xəstəlikdən qurtarmış olasınız.